Hörmətli müəllimlər, bugün mən sizə mobil tətbiq müəllimlər üçün yeni yaradılmış mobil tətbiqi telefonumuza necə yükləyib və rəqəmsal məktəb platforması kimi ondan necə istifadə edəcəyimizi izah edəcəm. İlk öncə Play Market bölməsinə daxil oluruq və biz burada axtarış bölməsində müəllim yazırıq və gördüyünüz kimi göy işarəli bir xana gəldi və bu xananın üzərində quraşdır vururuq. Aç, devam et, giriş et. Qaydalara razılaşırıq və giriş edirik. Biz burada digər üsullardan istifadə edirik. Yəni istəsəz sima və yaxud identifikasiya nömrəsindən istifadə edərək biz daxil oluruq. Bugün biz identifikasiya nömrəsindən istifadə edəcəyik. Gördüyünüz kimi biz identifikasiya nömrəmizi və şifrəmizi daxil etdik və daxil ol vururuq. Bəli, giriş edildi. Biz açılan pəncərədə özümüz təhlükəsizlik və rahat daxil olmaq üçün PIN kod təyin edirik. Biz PIN kodu tətbiq etdikdən sonra səhifəmiz açılacaq. Burada biz artıq cədvəlimizi görürük. Dekabr ayı üçün bizim hal-hazırda 2-ci həftəmizdir və 2 həftənin cədvəli qarşımızda artıq hazırdır. Burada biz cədvəldə dərsimizin üzərində vuraraq sinifə daxil ola bilirik. Əgər artıq dərsdə isə və mövzu təyin etmiş isə, mövzu təyin olunub və yaxud da mövzunun adı orada əks olunacaqdır. Hal-hazırda mövzu təyin olunmadığı üçün təyin edilməyib göstərir. Bundan əlavə olaraq biz digər menü bölməsində şagirdlərin siyahısını görə bilirik və yaxud telefonun ayaq hissəsində dərs cədvəli bölməsində gördüyümüz bu cədvəl əks olunur. Jurnal bölməsində artıq hansı siniflərdə dərs deyirik, həmin siniflər əks olunur və o siniflərdə neçə şagird dərs təhsil alırsa, həmin şagirdlərin sayları qeyd olunur. Mövzu bölməsinə daxil olduqda artıq biz hansı sinifə dərsə girmişiksə, həmin sinifdə keçəcəyimiz dərsin, mövzunun adını, sinifi seçirik və məsələn, bugün ayın 10-u, bu sinifdə ayın 10-u üçün dərs keçiribdir. Həmən 10-u üçün o sinifə daxil oluruq. Bəli, mövzu artıq qeyd olunubdur. Ev tapşırığı da verilibdir. Bu qayda ilə də siz istifadə edəcəksiniz. Məsələn, biz hər hansısa bir sinif üçün KSG-ni qeyd etmək istəyiriksə, KSG qiymətlərini yazmaq istəyirsinizsə, tutalım ki, 8D sinifinə daxil olduq. Bəli, gördüyümüz kimi 8D sinifində 9 dekabrda KSG qeyd olunubdur. Daxil olaq. KSG qiymətləndirmə növü. Bəli, artıq 4 noyabrda KSG 1 olub, 9 dekabrda KSG 2 olub və KSG 3 artıq burada aktiv vəziyyətdədir. BSG 1 də aktiv vəziyyətdədir. Bu qaydada biz birinci yarımildə yazacağımız KSG-ləri gördük. Siz bu tətbiqlə istədiyiniz zaman rahat şəkildə tətbiqə daxil olub və ya çıxa bilərsiniz. Bu hər zaman sizdən parol və ya şifrə tələb etməyəcək. Siz əgər menyuda çıxış olaraq versəz, bu zaman siz təkrar daxil olarkən sizə parol istəyəcək. Demək, biz artıq tətbiqin yüklənməsini, tətbiqdə qeydiyyatdan keçməni və ondan istifadə qaydasını öyrənmiş olduq. Mən sizə menyuda filtrləmə bölməsində demək, belə bir qaydanın olduğunu da izah edirəm. Demək, filtrlər bölməsinə daxil oluruq. Hamısı, yəni bütün cədvəlimizdə görünür və yaxud da təkcə hansı siniflərdə KSG-lərimiz qeyd olunubsa, həmən sinifləri görə bilirik. Tarixlərindən görə bilirik ki, hansı siniflərdə artıq biz KSG qeyd eləmirik.
Menyuda həmçinin siz əgər hər hansı bir problemdən irəli gələrək bu liseyində olarsınızsa, dərslərinizi kimsə əvəz edərsə, sizi əvəzlədikdə bölməsi var və yaxud siz əvəzlədikdə, yəni hər hansı bir müəllim xəstə olduqda, gəlmədikdə, hər hansı bir problem yarandıqda, onun dərslərinin sizin əvəz etməniz üçün bu bölmədən bu dairələri göstərərək qeyd edə bilərsiniz. Demək, bugünkü izahımız bu qədər. Bugünkü izahımızda mən sizə həmçinin öz şəxsi profilinizə daxil olmağı, özünüz haqqında məlumatlar almağı və əmək haqqı bölməsində əmək haqqının ödəniş tarixlərini və məbləğlərini və məbləğlərini görə bilərsiniz. Hörmətli müəllimlər, ümid edirəm ki, bu mobil tətbiqdən istifadə qaydasını sizə izah edə bildim və siz bu tətbiqdən istifadə edəcəksiniz. Uğurlar.